Əziz tamaşaçılar, sözlü adam verilişinin növbəti buraxılışında yenə bərabərik. Bugün iki mövzuda danışacağıq sizinlə. Birincisi, ölkəmizin də əsas gəlir mənbəyi olan neft bazarında olan qiymət dalğalanması haqqında. İkinci mövzu isə olaraq Azərbaycan Respublikasının Şərq tərəfdaşlığı proqramındakı yeri barəsində müzakirə edəcəyik. Birinci mövzumuzu ekspert Real Partiyasının idarə heyətinin üzvü Natiq Cəfərli ilə müzakirə edəcəyik. Natiq bəy, studiyaya xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sizi ikinci dəfədir studiyaya qəbul edirik. Söhbətləriniz maraqlıdır. Həqiqətən iqtisad bilikləriniz bizə aydınladır. Amma bu səfərki suallarım sadəcə neftin iqtisadi faktorlarına aid olmayacaq. Eyni zamanda biraz siyasət haqqında da suallarım olacaq. Qısaca məlumat verək bilməyənlər üçün. Sentyabrın 13-dən 14-dən keçən gecə Səudi Ərəbistanda Aramco, yəni Səudi Ərəbistanın əsas neft şirkəti olan şirkətin neft bazasına hücum oldu. Yəni raket hücumu olduğu güman edilməsində bu. Dronlarla. Bəzən deyirlər ki, bu ballistik raket olub İrandan atılıb. Yəni Amerika tərəfindən belə bir ittiham belə var. İraq ərazisi üstündən uçmaq şərti ilə. Və ciddi bir zərər yetirdi bu neft bazalarına. Qiymət də daha sonra dərhal artdı. Birinci sualım budur ki, sizcə bu işin arxasında kim dayanır? Yəni, ortada olan müxtəlif iddialar var. Əsas iddiaların birisi odur ki, bunu İran eləyib və İraqın dəstəyi ilə. İraqlılar deyirlər ki, yox, bunu Yemənlilər eləyib. Yəni, xüsitlər orada söz vermişlər ki, Səudi Ərəbistan bir şəkildə intiqam alacaqlar. Amma kimə sərf eləyəcək, elədi, kimə daha çox zərər vurdu, məntiqindən hərəkət edərək, bu işi kim törətmiş ola bilər? Əslində, maraqlı ondan ibarət idi, bu məsələnin maraqlı cəhəti ondan ibarət idi ki, hücum dünya birjaları qapadılandan sonra həyata keçirildi. Yəni, şənbə gününə keçən gecə həm London birjası, həm Singapur, həm Tokyo birjası, həm New York birjası artıq qapatılmışdı və neft kotirovkalarının əsas bu 4 birjada, əsasən də London və New York birjasında qiymətləri müəyyənləşdirilir. Və birjalar qapatılandan sonra bu hücumun həyata keçirilməsi insanda istər-istəməz sual doğurur ki, nəyə görə həmin gecə həyata keçirildi? Mənim düşüncəm ondan ibarətdir ki, əgər söhbət həm də neft qiymətlərinə müəyyən təsirlərdən gedirdisə bu hücum nəticəsində, arxasında kimin... Necə oldu neft qiymətləri? İndi o barədə deyəcəm, arxasında kimin durmasıyla fərqli olaraq, neft qiymətlərinin qalxmasına hesablanmış addım idisə, bunun əks effektini yarada biləcək ehtimalı da var idi. Çünki dünya neft bazarı artıq çox həddindən artıq qloballaşıb və peşəkarlıq azalıb açığı. Çünki Forex platformaları yaranıb inkişaf etdikdən sonra istənilən şəxs evində oturaraq neft futureslərinin alqı-satqısı ilə məşğul olur. Və bugün neft futureslərinin qiyməti artıq 2 ay yarım öncəki futureslərin qiyməti müəyyənləşdirilir. Yəni, bugünkü birjada sentyabr ayının 24-də olan qiymət 2 ay yarımdan, yəni təqribən dekabrın sonuna olan qiyməti müəyyənləşdirilir. Nəyə görə belə uzanıb ara? Çünki iştirakçıların sayı çoxdur və dünyada satılan neftin həcmi isə dəyişmir demək olar ki. Təqribən 95 milyon barel neft satılır dünyada, futures şəklində. Amma alıb satan çoxdur. Alıb satan çox olduğu üçün bu sürə uzanır getdikcə. Məsələn, tək elə Çində 30 milyona yaxın trader var. Hansılar ki, rəsmi qeydiyyatdan keçiblər və Forex platformasında alqı-satqı ilə məşğuldurlar və bunların böyük əksəriyyəti də neft bazarındadır. Və düşünülən belə bir versiya bundan ibarət idi ki, doğrudan da bir çox hallarda bunun şahidi olmuşuq. Hər hansı bir məhsul növü ətrafında çox ciddi təlatumlar və dalğalanmalar olanda investorlar bundan qorxur, çəkinir və həmən müvəqqəti də olsa həmin investisiya növündən, qiymətli kağızdan çıxmaq istəyir. Satmağa başlayır. Bəli, çünki futureslər, bu neft futureslər ilə məşğul olanların bəlkə də böyük əksəriyyəti heç neftin qoxusunu bilmir. Onun rəngini bilmir. Sadəcə kağızını alıb satır, futuresini alıb satır. Və belə bir ehtimal ola bilərdi ki, həm birja açıq olan gün belə hücum baş versəydi, ola bilərdi ki, kəskin aşağı enmələr də müşahidə oluna bilərdi neft qiymətlərində. Çünki əllərində olan futuresləri satmaq və hələlik bu dalğalı bazardan kənarda durmaq istəyən investorlar. Amma belə olmadı hər hal. Və nəyə görə belə olmadı? Çünki iki gün, həm şənbə günü gün ərzində, həm bazar günü bunun bir informasiya hazırladılar, informasiyasını hazırladılar və insanların fikrini yönləndirməyə başladılar. Xatırlayırsınızsa,
həm şənbə günü, həm bazar günü dünyanın çox nüfuzlu agentlikləri, Reuters olsun, Bloomberg olsun, dünyaca məşhur qəzetlər, Wall Street Journal və başqaları neftin kəskin bahalaşması ehtimalını yazmağa başladılar və birinci gün birjalar açılan kimi, ilk Singapur birjası açılan kimi neftin qiymətində təqribən 4 dollar, London birjası açılanda artıq bu 8 dollara, 7 dollar yarıma qədər qalxmışdı. New York birjası açılan kimi isə artıq təqribən 10 dollara yaxın neft qiymətlərində yüksəliş qeydə alındı. Yəni 60 dollar 20 sentlə bağlanmışdı bazar hücumdan öncəki gecə. Amma birinci gün, yəni hücumdan 2 gün sonra ilk birjalar açılan kimi 69 dollar 80 sentə qədər bahalaşma başladı. Ara bir sual qoyum. Biz nə qədər pul qazandıq ölkə olaraq bu qiymət artışında? Çox maraqlı sualdır. Azərbaycan təqribən gündə 500 min barel neft ixrac edir, təqribən ortalama. Hər 1 dollar qiymət dəyişməsi əlavə 500 min dollar deməkdir. Yəni 9 dollar qiymət artıbsa 4,5 milyon dollar əlavə gün ərzində tək Azərbaycan pul qazanır. Amma siz indi Saudiyənin qazancını hesablayın. Səudiyyə gündə 8 milyon barel neft satır. Yəni 1 dollar qiymətin qalxması 8 milyon əlavə pul deməkdir. 9 dollar qalxması isə təsəvvür eləyin ki, bu az qala 80-90 milyona yaxın, çünki onlar neft məhsulları da satır, onun da qiyməti qalxır. Ona görə xam neftdən daha çox pul qazanırlar. Və təqribən gündəlik 70-90 milyon dollar arası... İranın neft ixracı nə qədərdir? Çox azdır əslində. Və bəli, çünki İranın sanksiyalardan sonra neft ixracı təqribən günə 700 min barelə qədər düşüb. Halbuki 2016-cı ildə anlaşma baş verəndə, yəni altılarla İran arasında anlaşma, dünyada bir rahat nəfəs almışdı ki, bu məsələ çözüldü. Sonra Trump administrasiyası anlaşmadan bildiyiniz kimi çıxdı. Və o zaman İranın neft ixracatı təqribən 2,3-2,2 milyon barel idi. İndi isə 700 min barelə qədər düşüb. Yəni, İranın qazancı çox cüzidir burada, açığın demək lazımdır. Amma Səudiyyə və Rusiya ikisi bir yerdə bir günlük qiymət artımından, yəni 8-9 dollar qiymət artımından ikisi bir yerdə 150 milyonla 200 milyon dollar arasında pul qazanılır. Özləri. Yəni həm Səudiyyə ilə Rusiyanı götürsək. Amma burada da bir məsələ mənim diqqətimi cəlb elədi. Bunun üçün xüsusi məncə buna vurğulamaq lazımdır. Əslində bu qədər xəbər axınından, bu qədər ciddi belə psixoloji bazarda etkilər yarada biləcək xəbərlər, görüntülər, xatırlayırsınızsa, hətta bütün kanallar onu canlı da verməyə başladılar ki, partlayışlar olub, yanğınlar olub. Əgər bunun iqtisadi təməli də olsaydı, yəni neftə tələbatın artımı ilə bağlı dünyada bir fikir hasil olsaydı, neftin qiyməti bəlkə də 100 dollara çatardı. Amma görünən odur ki, bu qədər xəbər axınına baxmayaraq, bu hərbi münaqişələrə baxmayaraq, bu qədər gərginliyə baxmayaraq, İran ətrafında baş verən hər an müharibə təhlükəsinin masada olduğu bir vəziyyətə baxmayaraq, Səudiyyə ilə Yəmən arasında, Xüsiyyitlər arasında kifayət qədər gərgin münasibətlərə baxmayaraq, Liviyadakı vətəndaş müharibəsinə baxmayaraq, Venezuela ətrafında gedən çox gərgin proseslərə baxmayaraq, neft qiyməti qalxmır. Yəni, istənilən səviyyədə qalxmır. Yəni, neftə tələbat mı azalır? İki əsas mühüm səbəb var buna. Bu, təqribən 2015-ci ildən başlanan bir trenddir, indi də davam edir. Birincisi, neftin bitəcəyi teoriyası demək olar ki, suya düşdü. Yəni, belə bir məşhur teoriya var idi ki, neft tükənən neymətdir və bir müddət tükənəcək. Və sonradan məlum oldu ki, 90-cı illərdə təsbit olunmuş neft yataqlarından, təsbit olunmuş bir daha təkrarlayıram, yəni ehtimal olunan yox, artıq ölçmüş neft həcmindən 2015-ci ildəki həcmlər 7 dəfə çoxdur. Yəni, bu illər ərzində bu qədər də neft istehlak olub, neft azalmaq əvəzinə artıb. Az qala 7 dəfə dünyada neft ehtiyatlarının artımı təsbit olundu. Məlum oldu ki, demək olar ki, istənilən ölkədə neft var. Və məlum oldu ki, slant nefti anlayışı gəldi. Çünki dərin qatlarda olan neftin ayrı texnologiyalarla Amerika Birləşmiş Ştatlarında istehsalı və hasılatı gücləndi. Və bunun nəticəsi olaraq da Amerika Birləşmiş Ştatları 2016-cı ildə günə 8,4 milyon barel neft hasil edirdilər. Bugün Amerika Birləşmiş Ştatları Səudiyyənin də və Rusiyanın da keçib neft hasılatında. 12 milyon 450 min barel günü bugün gündəlik ortalama neft hasılatı var. Yəni, bu yeni texnologiyaların gəlməsi, neft hasılatının artması, əsasən də Amerika və Kanadada, dərin qatlarda o
şist üsuluyla, yəni slant qatlarına qədər enib neftin çıxarılması, yeni yataqların Qrenlandiyada, Arktikada kəşf olunması, bir çox ölkələrdə yeni yataqların kəşf olunması, yeni yeri gəlmişkən elə Londonun 60 kilometr aralı çox böyük bir yeni neft yatağı kəşf olundu. Sadəcə sadəcə orada yaşayış massivinə düşdüyündən çox ciddi şəkildə indi Britaniyada müzakirələr gedir ki, buna dəyirmi bu insanları buradan köçürüb neft hasilatına başlamaq yoxsa yox? Amma nefti belə yandan da qazıb çıxartmaq olur. Bəli, indi o texnologiyaları işləyirlər. Yəni, neft həm hasilatı artır dünyada, istehlakı isə gözlənilən templərlə artmır. Sizə bir misal deyə bilərəm. Dünya Enerji Agentliyi var, çox nüfuzlu bir agentlikdir. Onun illik hesabatları olur. Məsələn, 90-cı illərin sonu, 2000-ci illərin əvvəllərində onların hesabatında deyilirdi ki, 20 ildən sonra, yəni 2020-ci ildə gələn il, dünyada neft istehlakı günlük olaraq 120-130 milyon barəli keçəcək. Aha. Çünki sürətlə artım var, istehlak artır, Hindistan böyüyür, Çin böyüyür, yəni dünya iqtisadiyyatı artır. Və bu insanlar, həmin neft, o yeri gəlmişkən elə o hesabatdan sonra təqribən o trend başladı ki, neft qiymətləri kəskin bahalaşmağa başladı. Çünki 2000-ci illərin əvvəllərində neftin ortalama qiyməti 19-18 dollar idi. Amma 2008-ci ildə 147 dollara qədər bahalaşdı. Yəni, sözüm canı odur ki, indi məlum olur ki, məsələn, bir il qalıb o proqnozun yerinə yetirilməsinə belə demək mümkünsə, bugün dünyada neft istehlakı 96-97 milyon bareldir. Yəni, bu, gözləntilərdən 23-24 milyon barel az gündəlik. BMT-nin də iqlim konferansında təzəlikcə bunun üzərində çox dayandı. Yəni, fosil yanacağından kömür də, neft də bunlara aiddir. Bəli. Azaldılmasının daha çox gündəmə gətirilir bu. Xüsusilə bu avtomobil bazarında elektrokarların yayılması, qibritlərdən danışan qibrit benzin də eyni zamanda istifadə edir, amma daha az, yəni, daha az istifadə edir. Bu neftin gələcəyinə nə vəd edir? Xüsusilə ölkəmiz baxımından. Məsələn, bizim, yəni bizim biz də çünki neft ixracatçısıyıq. Neftə ehtiyacın o azalma templərinə baxanda bu necə bir azalma tempi olacaq? Yəni qataraq, yəni getdikcə artaraq mı azalma tempi olacaq? Yəni Yenə həmin beynəlxalq qurumların hesabatlarına müraciət etsək, 2010-cu ildə yayılan hesabatda deyilirdi ki, dünya avtomobil bazarının 2020-ci ildə cəmi 1,2% elektrokarlar olacaq, yəni elektriklə işləyən maşınlar olacaq. Bugün artıq 7%-ə çatıb. 7%. Yəni, proqnozlardan 5 dəfə artıq, 6 dəfə artıq sürətlə gedir. Və Avropa Birliyi ölkələrinin bəziləri 25-ci ildə, bəziləri isə 30-cu ildə tamamilə daxili yanma mühərrikindən imtina eləyəcəklər. Amerikada bu proses ştatdan ştata fərqlidir. Məsələn, Kaliforniyanın bu yaxınlarda qərarı oldu, onlar da 2030-cu ildə. Kaliforniya çox ətraf mühidə diqqət yetirən bir ştatdır. Çünki daha liberal bir ştatdır orada və 2030-cu ildə onlar da imtina eləyəcəklər. Yəni, dünyada bu trend başlayıb və hamının belə gözləntisi var idi ki, Avropada, Amerikada bu trend gedəcək, amma Çin neftin istehlakını artıracaq, çünki inkişafı güclüdür, əhalisi çoxdur. Neftin istehlakını artıracaq, orada azalan istehlak Çin hesabına sabitləşəcək və ya hətta artacaq. Amma məlum olur ki, məsələn, son 3 ildə ən çox dünyada elektrokar istehsal edən ölkə də Çindir, ən çox satış aparan ölkə də Çindir. Yəni, Çində elektrokarların satışı çox sürətlə artır. Çində ətraf mühitə çox qayğı yetirmirlər, bəlkə bugün də etmirlər, amma hesab edirəm ki, ekoloji kirlənmə orada o qədər artıq dərəcədədir ki, onlar istər-istəməz məcbur qalıb, başa düşəcəklər ki, həm kömürdən imtina etməyə məcbur qalacaqlar, həm də neftin, amma Natiq müəllim, bu neft ancaq benzinlərdə, yəni daxil ancaq mühərrikində istifadə olunur. Bəli. Yəni, iqtisadiyyatın, sənayenin digər sahələrində də istifadə olunur. Sütkü yağları neftdən istehsal olunur. Sonra yenə elektrik enerjisində neftdən, dizel yanacağına xüsusilə istifadə edirlər. Üzvü kimyada, kosmetikada, dərman sənayesində. O sənayədə, onlarda necə olacaq? Onlarda azalma gözlənilirmi? Çox yaxşı sualdır əslində və dünyada belə bir bölgə aparılıb. Çoxdandır bu oturuşmuş bir qaydadır. Yəni, neftin təqribən 40%-dən biraz çoxu daxili yanma mühərrikində istifadə olunur. Sürtkü yağları təqribən 8% tərəfini təşkil edir. Amma burada bir korrelasiya var, bir bağlantı var. Yəni, daxili yanma mühərrikləri azaldıqca sürtkü yağlarına da ehtiyac azalacaq. Yəni, burada birbaşa bağlılıq var deyə. Təqribən az qala neftin yarısına getdikcə ehtiyac azalacaq dünyada.
Və bu da çox ciddi neft rezervləri yaradacaq dünyada və qiymətin getdikcə daha kəskin aşağı düşməsi ehtimalını gətirəcək. Çünki maya dəyəri çox ucuzdur əslində neftin. Yəni, dünyada ən ucuz maya dəyəri İran və Səudiyyədədir, təqribən 4 dollardır. Ən bahalısı Şimal dənizindədir, yəni Norveç və Britaniyadadır. Orada da təqribən 16-18 dollar arası dəyişir. Bu deməkdir ki, biz iqtisadiyyatımızı getdikcə, yəni başa düşməliyik ki, bizə qeyri-neft sektoru inkişaf etməlidir və biz neftə artıq asılılığımızı həddindən artıq da azaltmalıyıq maksimal dərəcədə. Əfsuslar olsun, burada vaxtımız sona çatır. Studiya gəldiyiniz üçün minnətdarlığımızı bildiririk, suallarımıza cavablarınızı verdiniz. Əziz tamaşaçılar, bununla verilişimizin ilk hissəsi sona çatır. Bir daha yada salmaq istəyirəm ki, ölkəmiz insan kapitalını artırmalıdır və gücləndirməlidir. İkinci hissədə görüşmək üzrə. Əziz tamaşaçılar, sözlü adam verilişimizin ikinci hissəsində yenə bərabərik. Bugün studiyamızın qonağı Avropa İttifaqı Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun İdarə Heyətinin üzvü Zaur Əkbərdir. Xoş gəldiniz Zaur Bey studiyaya. Çox sağ olun. Bildiyimiz kimi 2019-cu il Şərq Tərəfdaşlığı proqramının 10 illiyi kimi qeyd olunmuşdur. Şərq Tərəfdaşlığı Azərbaycanın Avropa İttifaqı ilə əsas əməkdaşlıq çərçivəsi kimi qarşımıza çıxır. Bu proqram qısaca, yəni çox uzun danışmaq da mümkündür. Qısaca desəniz, məqsədi nədir? Və üzv ölkələr necə bundan bəhrələnə bilərlər? Çox sağ olun, təşəkkür edirəm. Əvvəla bildiyimiz kimi, bu il həqiqətən qeyd etdiyiniz kimi Avropa İttifaqı Şərq Tərəfdaşlığı proqramı özünün 10 illiyini qeyd edir və bilirsiniz, bu proqram bir növ Avropa İttifaqının qonşuluq siyasətinin davamı olaraq 6 ölkə ilə imzalanmış sazişlərdir. Azərbaycan, Gürcüstan, Ermənistan, Ukrayna, Moldova həyata keçirilir və bu ölkələr bir növ əsas məqsəd bu ölkələrlə yəni burada Avropa inteqrasiya. Çünki Avropa İttifaqı bu ölkələri Avropa ailəsinin bir üzvü kimi sərhəddində yerləşmə. Yəni üzv qəbul etmək kimi bir məqsəd güdmür. Gələcəkdə ola bilər. Yəni bu ölkələr hamısı eyni standartda olan ölkələr deyil nəzərə alsaq və şərq tərəfdaşlığı bu ölkələrin içərisində indiyənə qədər son 10 ildə 3 ölkə artıq assosiativ saziş imzalayıb Avropa İttifaqı ilə. Bu o deməkdir ki, artıq bu ölkələr Avropa ailəsinə doğru bir addım daha yaxınlaşmış olublar. Və digər 3 ölkə isə Ermənistan, Azərbaycan və Belarus isə bir növ biraz aralı məsafəlidir həmin bu ölkələr. Və Avropa İttifaqında məhz şərq tərəfdaşlıq proqramı çərçivəsində 3 ölkəyə olan münasibətini digər 3 ölkəyə olan münasibəti eyni deyil. Bu, məncə, Avropa İttifaqından qaynaqlanan bir səbəb deyil bunun belə olması. Yəni, həmin o üç ölkənin öz mövqeyindən iləri gələn bir yanaşmadır, elə olduğunu düşünürəm. Bəli. Amma bir məsələ var. Bəlkə o çox, məsələ, Ermənistandır, Azərbaycandır, Belarusiyadır bu üç dövlət. Bəlkə həqiqətən Avrointeqrasiya onlara heç nə verməyəcək. Çox da bir şey verməyəcək, belə deyil. Bilirsiniz, biz son 10 ilə ekskurs eləyəndə, vəziyyəti təhlil eləyəndə görərik ki, bugün Azərbaycan digər şərq tərəfdaşlığı ölkələrinlə müqayisədə həqiqətən də sonda dayanır. Bütün parametrlərinin baxımından, həm fundamental dəyərlərin qorunması baxımından, istər Azərbaycan bu proqram çərçivəsinin üzərinə götürdüyü öhdələrin yerinə yetirilməsi baxımından deyəcəksiniz ki, bəs Belarusla necə? Yox, amma məncə ÜDM baxımından belə deyil. Hər halda bizim ümumdaxili məhsul Ermənistandan daha çoxdur. Yox, təbii orasından, amma mən öhdələrin üzərinə götürdüm. Yəni ümumdaxili məhsul bir növ öhdəlik xarakteri daşımır Avropa İttifaqı ilə. Öhdəliklər baxımından deyirsiniz. Bəli. Öhdəliklər baxımından deyirəm. Sual verə bilərsiniz ki, bəs Belarusiya hər zaman adı çəkilir, amma artıq Belarusiya Azərbaycanı son 2 ildə dəfələrlə üstələyib. Çünki Belarusiya ilə Avropa İttifaqı arasında demokratiya və insan haqları ilə dair dialoq başlayıb keçən ildən intensiv şəkildə davam edir və son 2 gündə də biz görərik ki, artıq Belarusiya hökuməti Avropa İttifaqının üzv olan dövlətlərin vətəndaşları ilə Belarusiya səfər etməsi ilə bağlı viza rejimi xeyli dərəcədə yüngülləşdirib, liberallaşdırıb. Ermənistan isə bildiyimiz kimi Avropa İttifaqı ilə hər tərəfli saziş imzaladı və 2 il bundan öncə. Azərbaycan isə hələlik Azərbaycan tərəfindən təqdim olunan strateji tərəfdaşlıq adlı sazişin detalları üzərində müzakirələr gedir. Əlbəttə ki, problem hələ də bu imzalanmayıb. Ümid edirik ki, gələn ilə. Bu çox mübahisə olundu. Yəni, sizdə olan məlumatı Brüsselə tez-tez gedib gəlirsiniz. Sizdə olan məlumata görə imzalanmanın səbəbi, əsas səbəbi nədir?
Açığı problem əsas olaraq rəsmi Bakıdadır. Bunu Avropa İttifaqının ən ali nümayəndələrimiz görüşümüzdə də deyirlər. Bu konkret saziş çərçivəsində qoyulan yəni maddələr var, hansılardır? Bəli. Yəni birincisi demokratiya, insan haqları məsələsidir və Avropa İttifaqı bu məsələdə heç bir halda Azərbaycan hakimiyyətinə kompromisə getmək niyyətində deyil və açıq şəkildə ifadə edir. İkinci məsələ Azərbaycanın Ümumdünya Ticarət Təşkilatına üzvlüyü ilə bağlıdır. Və biz Azərbaycan Ümumdünya Ticarət Təşkilatına 97-ci ildəndir danışıqlar aparır, amma heç bir halda bu məsələyə qoşulmur. Bunun da səbəbləri istəsəz mən izah edə bilərəm niyə. Üçüncü məsələ isə aviasiya sahəsi ilə bağlıdır. Yəni Avropa İttifaqı istəyir ki, Azərbaycan öz ərazi içində olan aviasiyasını bir növ Avropa standartlarına uyğun olaraq şərt tərəfdaşlığı olan ölkələri və Avropa İttifaqı ölkələri ilə bölüşsün, yəni güzəşli tariflər əsasında verilən. Bəli. Və budur əsas 3 əsas amil bundan ibarətdir. Ki və bu tələblərlə baxımından hökumətin reaksiyası necə olub? Hökumət, bildiyiniz qədər amma dəqiq məlumat verin xahiş edirəm. Dəqiq məlumat bundan ibarətdir ki, hökumət bu məsələlərlə bağlı, belə deyim, hələlik dirəniş göstərir. Xüsusilə Avropa İttifaqı tələb edir ki, ya daha doğrusu təşvir edir ki, bütün siyasi məhbuslar azad olsun, ölkədə sərbəst toplaşma azadlığı təmin olunsun, ifadə azadlığı təmin olunsun, mətbuat azadlığı təmin olunsun. Polis sistemində, məhkəmə sistemində müəyyən islahatlar aparılmalıdır, aparılsın. Və digər sahələrdə, iqtisadi sahələrdə müəyyən islahatlar aparılmalıdır. Yəni məncə ölkə, yəni hökumət Ümumdünya Ticarət Təşkilatına üzv olsaydı, məncə işin çox hissəsi bəlkə də yəni məqsədlərə nail olunardı. Yəni mən hesab edirəm ki, ola bilsin siyasi səbəblərdə Avropa İttifaqı o qədər də dirənməzdi. Yəni tələblər baxımından. Çünki Avropa İttifaqı nəticədə bir siyasi birlik, təbii siyasi cəhətləri var. Yəni Kopenhagen kriteriyaları var üzv olmaq üçün. Amma yenə bir iqtisadi bir təşkilat olaraq başlayıb yola çıxmışdı. Orada onu qeyd etmək istəyirəm. Amma misal verə bilərsiniz məsələn, Gürcüstan bundan necə bəhrələnib? Məsələn, Avropa Assosiasiya sadəcə imzalayıb, bildiyimiz qədərlə imzalayıb həqiqətən. Kvotasız malların idxal rejimi var. Bəli. Avropa İttifaqına. Amma bizim ixracata baxanda da bizdə əsas neft sektorudur, yəni güclü olan. Bizdə qeyri-neft ixracatı çox zəifdir. Deyək ki, biz asosiativ saziş Avropa İttifaqında imzaladıq və Gürcüstan kimi imtiyazlı idxal güzəştlər, idxal tamam. rejimi ala bildik. Biz Avropa İttifaqına nə idxal edəcəyik ki? Belə baxanda. Əvvəla gəlin ondan başlayaq ki, asosiativ saziş imzalayan 3 ölkənin, Ukrayna, Moldova, Gürcüstanın üstünlüyü nədən ibarətdir? 1. Bu ölkənin vətəndaşları Avropa İttifaqının Şengen ərazisinə vizasız gediş-gəliş hüququ əldə ediblər. 2. məsələ, bu ölkələrin daxili bazarında istehsal olan məhsullar 500 milyonluq Avropa bazarına güzəşli şərtlər altında daxil olur. O demək ki, məsələ, biz qeyri-neft sektorunu dişətməliyik. Bəli, üçüncü məsələ, Avropa İttifaqı hər il müəyyən məbləqdə bu ölkələrin təhsil, səhiyyə, nəqliyyat infrastrukturunun təkmilləşdirməsinə dair müəyyən məbləqli maliyyə ayırır. Təsəvvür edirsiniz, yəni bu üstünlükləri. Və bu o deməkdir ki, Avropa İttifaqı assosiativ saziş çərçivəsində bu ölkələrlə bir növ daha yaxından əməkdaşlıq edərək onları daha tez Avropa ailəsinin üzvü görmək istəyir. Və bu proses də gedir, çox uğurla gedir. Həm bu həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən çox uğurla davam edir. Həm islahatların aparılması baxımından bu çox uğurla davam edir. Əgər biz baxsaq Ukrayna olan son seçkilərə, seçkilərdən sonra təyinatlara, Moldovada baş verənlərə və Gürcüstanda baş verənlərə biz əminliklə deyə bilərik ki, bu 3 ölkə Avropa inteqrasiya istiqamətində çox sürətli bir addımlarla irəliləyir. Gürcüstanı yəni daha sıx misal kimi göstərmək olar, amma Moldova məncə çox yaxşı misal deyil. Korrupsiya çox yüksək, olduqca yüksək səviyyədə olan ölkələrdən birisidir. Ukrayna düzdür, biraz daha Moldovadan biraz daha yaxşı. Moldovada son hökumət dəyişikliyindən sonra siz hadisələri diqqətlə izləmisinizsə, orada ciddi hökumət böhranı olmuşdu orada. Bəli, olmuşdu, amma Avropa İttifaqının ayırdığı fondları biz onlar necə israfçılıq və korrupsiya şəklində mənimsəmi. Bəli, bəli, orada koalisiyalar var idi. Orada əsas deməli Avropa İttifaqı orada vəziyyəti normallaşdırdı. Deyək ki, orada Qərb
bir növ Rusiya ilə kompromis, konsensus əldə elədi hökumət formalaşmasından. O, bugün hökumətdə olan qüvvələr, deyək ki, hələlik bu müvəqqəti keçid hökumətdir, seçkilərdə legitim hökumət olacaq. Yəni, demək var ki, tanındı və bu hökumət demək var, sırf olaraq Avropa inteqrasiya xətti götürmüş hökumət. Siz hər halda vətəndaş cəmiyyətinin bir üzvüsünüz. Bəli. Sizcə Azərbaycan vətəndaş cəmiyyəti bu şərq tərəfdaşlığı proqramından nə qədər bəhrələnib? Bəhrələnib ümumiyyətlə. Daha çox bəhrələnə bilərdimi? Bu burada həm elə bir ki, həm capacity building dediyimiz, yəni öz güclü resursların artırılması, gücləndirilməsi, beynəlxalq əməkdaşlığın artırılması, funksional qabiliyyətlərin artırılması, daha çox işə görməli baxımından. Yəni Azərbaycan QHT-nin öz fəaliyyəti nəzərdə tutmuram, sırf şərt tərəfdaşlığı çərçivəsində Avropa qurumlarının verdiyi dəstəklərdən danışıram. Müəyyən hansı bəhrələrdən danışa bilərik? Azərbaycan Vətəndaş Cəmiyyəti Avropa İttifaqı Şərt Tərəfdaş Proqramı çərçivəsində Avropa İttifaqı Şərt Tərəfdaş Vətəndaş Cəmiyyəti Forumu ilə birbaşa əməkdaşlıq edir. Çünki burada iki tərəf var, rəsmi hökumət, yəni Şərt Tərəfdaş Proqramı və Avropa İttifaqı Şərt Tərəfdaş Vətəndaş Cəmiyyəti Forumu. Və vətəndaş cəmiyyəti olaraq üzərinə düşən əsas olaraq ölkədə maarifləndirmə aparması, avro inteqrasiya prosesi ilə bağlı əhalini hazırlamaq və s. və ələq. Bugün bu prosesi həyata keçirən milli platformadır, hansı ki, Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun bir hissəsidir, bütün ölkələrdə var. Və deyərdim ki, bizdə vəziyyət acınacaqlı, qənaətbəxş deyil, bilirsiniz. Mən sizə bir acınacaqlıdır, yoxsa qənaətbəxş deyildir? Acınacaqlıdır deyərdim. Bu, sırf olaraq vətəndaş cəmiyyətinin fəaliyyətini tənzimləyən nədir? Qanunvericilik. Bilirsiniz, QHT qanunvericiliyi ilə bağlı hələ də indiyənə qədər fundamental dəyişiklik olmayıb. Yəni, nəzərə çarpacaq, müsbət mənada dəyişiklik. Yəni, qeydiyyatda bir ciddi bir sıxıntı var, maliyyələşmədə ciddi bir sıxıntı var. Bu ildə Avropa İttifaqı həmən bütün 6 ölkəni əhatə edən milli platformalara bir 50 min avro civarında institusional layihə dəstəyi verməyi nəzərdə tutub. Deyərdim ki, 5 ölkə artıq bu prosesi həyata keçirməyə başlayıb. Deyək ki, layihələri əldə ediblər. Artıq hələ mən sizə deyim ki, aprel ayından. Amma yeganə Azərbaycan hələlik bu maliyyəni əldə etməyib və bunun üçün də aralıq, yəni bunu operat edəcək üçüncü vasitəçi təşkilat Türkistandan seçilib. Onlar bunu Azərbaycana, deyək ki, servis kontrakt vasitəsilə həyata keçirilir. Bu, bir növ, vətəndaş cəmiyyəti fəaliyyəti olmur, bir növ, sahibkarlıq fəaliyyəti olur. Servis kontraktla əlbəttə ki, işləmək mümkündür, amma biz vətəndaş cəmiyyəti ilə bağlı ölkədə kifayət qədər məhdudiyyətlər var, xüsusilə bu qanunvericiliklə bağlıdır. Artıq 2014-cü ildən 5 il... Məsələn, bu qanunvericiliyə toxunaq. Dediniz ki, Avropa İttifaqı bunun düzəlməsini istəyir. Bəli. Asosiativ sazişin bağlanması üçün. Konkret nələrin dəyişmələrini istəyirlər? Konkret olaraq, QHT qanunvericiliyində əvvəlki qaydanın tətbiq olunmasını, yəni vətəndaş cəmiyyətinə olan baskıların aradan götürülməsi, sonra onların bəzilərinin üzərində olan cinayət işləri var ki, götürülsün, verici borçları var, yazılıb ki, hansı götürülsün. Sonra ölkədən xaricə gedən bilirsiniz, o qanunvericilik qəbul olunduqdan sonra fəaliyyətini məhdudlaşdırıb xaricə getmək məcburiyyətində qalan, məsələn, Milli Platformanın 500-ü var. Mən bunları saya bilərəm, məsələn. Kimlərdir onlar? Leyla Əliyevadır, bugün Oxford Universitetində dərs deyir, hansı ki, bu kifayət qədər həmən öz bilik və bacarıqlarını ölkədə tətbiq edə bilərdi. Elçin Abdullayevdir, Anar Orucovdur, bilirsiniz, ilk internet televiziyası olan kanal üçün yaradıcısı. Rafiq Təmirazovdur, Zöhrəb İsmaildir, iqtisadçı. Bax, bizim 5 platforma üzvü var ki, bugün xaricdə mühacirə həyatı yaşayır. Məhz qeyd elədiyim problemlər üzrünə. Amma sanki onda belə bir gəlir ki, yəni Avropa İttifaqının özü vətəndaş cəmiyyətinin vəziyyətinin düzəlməsi çox ya maraqlıdır, ya da israrlı deyil. Bilirsiniz, Fərhad müəllim, vəziyyət elədir ki, Avropa İttifaqı bu məsələyə israr edir. Sırf olaraq, yəni bilirsiniz, hüquqi vasitələrlə, hansı ki, Azərbaycan indi strateji tərəfdaşlıq sazişi imzalanması gözlənir. Məhz bu sazişdə o, dediyim bayaq, fundamental insan haqları, demokratiya, bəs orada bu bənd qoyulub ki, ölkədə vətəndaş cəmiyyətinin normal fəaliyyət üçün mühit yaranmalıdır. O bənd qoyulub, bilirsiniz mi? Onun enforcement dediyimiz, yəni həyata keçirilməsində sənəddə onlar göstərilməyəndən sonra bu deklarativ bir bəyanatda ondan başqa... Mən razıyam sizdən. Mən özüm də şəxsən
Avropa İttifaqının ən yüksək ali rəhbərlərinin görüşündə getdim. Yəni, Azərbaycan hökumətinə ümumiyyətlə konkret təzyiqlər olmalı bundan bağlı. Çünki Avropa inteqrasiya prosesini sürətləndən yeganə qurum dövlətlə bərabər, hökumətlə bərabər, vətəndaş cəmiyyət. Vətəndaş cəmiyyəti bunu nə eləyə bilər? Müxtəlif layihələrlə. Vətəndaş cəmiyyəti olaraq bir özünü tənqid etmək istəyirsiniz. Yəni, az ölkədə qanunvericilik sərtdir, əlverişli deyildir, razıyam. Bəli. Amma vətəndaş cəmiyyəti öz üstünə düşəni edirmi? Təşkilatlanma baxımından, məsələn, lobbiçilik baxımından. Mən razıyam sizlə. Əlbəttə ki, vətəndaş cəmiyyətinin daxilində özünün də kifayət qədər problemləri var. Amma, yenə deyirəm, ən əsas problem ölkədə vətəndaş cəmiyyətinin normal fəaliyyət göstərməsi üçün. Məsələn, mən bir tənqidin icazənizə irəli sürürüm. Mən bu tənqidi çox yerdə səsləndirirəm. Əslində, mən bu tənqidin düzəlməsi üçün deyirəm. Necə ki, biz futbolu oynaya bilmirik, amma güləşi yaxşı oynayırıqsa, həyata keçiriksə, yəni güləşdə çempion da oluruq. Biz təşkilat, birləşmək qabiliyyətimiz biraz çox zəifdir. Bizdə QHT-lərin çoxu bir nəfərdən ibarətdir. Bir QHT bir nəfər, yəni aparıcı qüvvə orada həmin o adamdır. Bilinən, tanınan şəxs odur. Halbuki arzu olunan budur ki, 4-5 bilinən, tanınan sima, onlar bir təşkilat daxilində birləşib hərəkət eləsinlər. Və bu sadəcə, diqqət edin, mənim tənqidim deyil. Bütün Avropa qurumlarında bir çox beynəlxalq QHT-lərdə onlar bunu görüblər. Necə olur ki, Azərbaycanda şəxs QHT-lər ortaya çıxırlar? İllərdir bir nəfər, məsələn, 20 illə bir QHT-lər. Niyə, məsələn, 5-6 QHT bir araya gəlib, 5-6 nəfər bir araya gəlib, bəli, öz güclərini birləşdirmirlər. Biz sizə qeyd etsək, diqqət edərsiniz ki, sadəcə bizdə siyasətin özündə belə bu yanaşma var. Amma QHT sektorunda da bunun olması məncə biraz üzücü bir haldır. Razıyam sizinlə tamamilə. Bunun aradan götürülməsi üçün nə etmək olar sizcə? Bilirsiniz, yəni daha mütəşəkkil bir QHT sektoru görmək üçün. Vətəndaş cəmiyyəti də bir növ ölkədə ölkənin, cəmiyyətin bir hissəsidir. Deyək ki, bunu mən daha çox bağlayardım ölkədə olan mövcud idarəçilik sistemini. Yəni idarəçilik sistemi nə qədər, deyək ki, vətəndaş cəmiyyəti nə qədər şəffaf olmağa çalışsa da, istənilən halda bir növ ölkədə qəbul olunan qanunlarla himayəsi altında hərəkət etməlidir, qanunvericiliyin tənzimlənməli olan fəaliyyətini. Bir növ bu sistemin, belə deyim, hopdurduğu deyərdim, sindromdur deyərdim. Yəni, ölkədə 26 ildən çox mövcud olan bir sistemin cəmiyyətə hopdurduğu, cəmiyyətin tək vətəndaş cəmiyyətini deməzdim. Cəmiyyətin bütün sahələrinə bu. Bizdə bir çox sahədə bu belədir. Sirayət eləyir. Biznesdə də bu belədir. Bizdə çox güclü biznes ortaqlıqları mövcud deyildir. Amma hesab edirəm ki, əgər vətəndaş cəmiyyəti üzvləri öz missiyalını yerinə yetirmək istəyirlərsə, bunu yaxşı dərk etməlidirlər ki, onlar ancaq koalisiya qurmaq şəklində hərəkət etməklə öz missiyalarını həyata keçirə bilər. Amma Fərid müəllim, başqa bir şey də deyim ki, siz doğru deyirsiniz. Yəni, sistem olaraq çalışmalıdır, bir insan üzdə nə qədər olmalıdır. Amma başqa bir şey də var ki, insanların özləri vətəndaş cəmiyyətini, öz gələcək kariyerlərini hansısa bir təşkilata, QHT-yə üzv olmaqla fəaliyyət göstərməkdə görmürlər, bilirsiniz. Çünki bir müddətdən sonra onlar itib gedirlər, təcrübə qazanırlar. Mən sizə Amerika ənənəsini deyim, universitetlərdə çünki çox olmuşam. Bir Amerika universitetlərində belə ənənə var, məzun olandan sonra dərhal kariyerə başlamırlar. 2-3 vətəndaş cəmiyyətində olurlar, onlar buna mission deyirlər, belə bir adlı söz var, amma mission, yəni misyonerlik mənasında qəbul olunur. Yəni, könüllük bəzən, amma təbii, ödəniş də alırlar, amma vətəndaş cəmiyyətində olurlar. Vətəndaş cəmiyyətində olub biznesə gələnlərə daha yaxşı baxırlar. Bu vaxtımız sona çatır, ona görə vaxtı mövzumuzu bağlama olacaq burada. Studiya gəldiyiniz üçün minnətdarlığımızı bildirik, sağ olun gəldiyiniz üçün. Bu nəziz tamaşaçılar, bugünkü verilişimiz sona çatır. Gələn həftə görüşmək üzrə, sağ olun.